Səlim müəllim, əmək və əhalinin sosial müdafiəsi, yadınızdadırsa mən bir dəfə də müsahibələrimizdə adını belə qoymuşdum ki, ikinci müdafiə nazirliyinin sferasıdır. Bu müdafiə nazirliyinin sferasında qısaca bir-iki cümlə ilə vəziyyət necədir? Yəni orta statistik vətəndaşdan ötürü və yaxud Azərbaycandan kənarda yaşayan insanlara dönüb bir neçə cümlə ilə bu vəziyyəti necə izah eləmək olar? Necə adlandırardınız, xarakterizə edərdiniz? Ölkə əhalisinin az təminatlı təbəqəsinin 90,1% bu gün, bu beynəlxalq ekspertlərin fikridir, yəni mənim fikrim deyil, Dünya Bankının ekspertlərin fikridir, onların hesabatında da bu yazılıb. 90,1% bu gün ölkənin sosial müdafiə sistemi ilə əhatə olunub və ölkənin sosial müdafiə sistemi 3 elementi vasitəsilə, bunlardan birincisi sığorta pensiya sistemidir, ikincisi sosial müavinətlər və təqaüdlər sistemidir, üçüncüsü isə ünvanlı sosial yardım sistemidir. Bunların üçü ilə birlikdə, qeyd elədiyim kimi, əhalinin az təminatlı təbəqəsinin 90,1% əhatə olunub. Bu, həmin ekspertlərin fikrincə, dünyada ən gözəl göstəricilərdən biridir. Çünki 90%-in üzərinə əgər sistem çıxırsa, bu artıq ölkə əhalisinin tam şəkildə əhatə olunmasına yaxın bir rəqəmdir. Və bugün həmin sistem vasitəsilə sosial müdafiə xidməti göstərilən şəxslərin bu sistemə olan inamı mən elə düşünürəm ki, böyükdür. Çünki bu bizim daimi olaraq həmin şəxslərdən aldığımız müxtəlif mesajlarla təsdiq olunur. İnsanlar daimi olaraq gözləyirlər ki, sistem yenilikləri hansı formada, necə onlara təqdim edəcək. Bu yeniliklərdən insanların əldə elədiyi gəlirlərin məbləği nə qədər dəyişəcək, nə qədər artacaq və bu prosesdə gördüyünüz kimi daimi olaraq gedir. Yəni, ən son vaxtlara qədər, hətta bir neçə gün bundan öncəyə qədər Cənab Prezidentin müxtəlif fərman və sərəncamları ilə insanların əhalinin sosial müdafiəsi sistemi vasitəsilə aldığı həm müavinətlərin, həm təqaüdlərin, həm pensiyaların, həm pensiyaların bu sistem vasitəsilə almır, amma bu sistemdə çalışanlar əmək haqqıları alırlar. Bunların hamısının artımı baş verirdi. Bugün ən önəmli məsələlərdən biri odur ki, o artımlar real dəyər ifadəsindədir. Yəni, o artımları əldə edən insanlar o artımlarla gedib bazardan əlavə nəsə ala bilərlər. Yəni, onlar inflyasiyanı qarşılamaq üçün verilən bir əlavə artım deyil, real artımdır. Və buna görə də mən elə düşünürəm ki, bununla bərabər son vaxtlar pensiya sistemində atılmış bir sıra yeniliklər, yeni addımlar. Xüsusilə işləməkdə davam edən pensiyaçıların öz hesablarında toplanmış vəsait hesabına 70 aydan sonra həmin toplanmış vəsaiti istifadə etmək hüququ qazanması. Artıq bundan 22 mindən çox pensiyaçı istifadə edib, orta hesabla 150 manata yaxın olan pensiyalar artırılıb hər birinin orta hesabla. Və bütün bu elementlər onu göstərir ki, bugün bir il ərzində ölkə əhalisinə 4 milyard manatdan çox vəsait ödəyən ölkənin sosial müdafiə sistemi ailələrin gəlirlərinin təmin olunmasında çox böyük önəm daşıyır. Və bu sistem vasitəsilə ölkədə əhalinin yoxsulluğun azaldılmasında əldə olunan uğurların böyük hissəsi təmin edilib. Ona görə də bir daha qeyd eləmək istəyirəm ki, Azərbaycan Respublikasında çox dəqiq fəaliyyət göstərən, bütün elementləri bir-birini tamamlayan və əhalinin az təminatlı təbəqəsinin 90%-dən yuxarını əhatə edən bir sosial müdafiə sistemi çox uğurla bu gün fəaliyyət göstərir. Yəni, müqayisə nümunələri var mı bu sahədə? Tutaq ki, Azərbaycan özünü hansı ölkə ilə müqayisə edir və deyir ki, məsələn, bizim sistemimiz birinci beşlikdədir, birinci onluqdadır. Yəni, belə bir müqayisə formatı var? Bilirsiniz, bütövlükdə sosial müdafiə sisteminin bütün elementlərlə birlikdə hansısa ölkə ilə müqayisə olunması belə bir müqayisə təbii ki, ortada yoxdur, amma hər halda müxtəlif beynəlxalq təşkilatlar var, Dünya Bankı, Beynəlxalq Valyuta Fondu və s. bu tipli təşkilatlar, BMT-nin inkişaf proqramı və s. Bunların ortaya qoyduğu nəticələr var. Bu nəticələrin də birini bayaq mən sizə dedim, 90,1% əhatə eləmək. Amma eyni zamanda mən sizə açıq deyirəm, bugün ölkənin əhalisinin sosial müdafiə sistemi bir-birini tamamlayan həmin o üç elementdən ibarətdir. Yəni, biz birinci, əmək qabiliyyəti olmayan, çalışaraq öz ailəsinə gəlir gətirə bilməyən, özünə gəlir gətirə bilməyən insanları əhatə eləməliyik. Bu insanların sırasına kimlər aiddir? Bu insanların sırasına aiddir yaşa görə əmək qabiliyyəti itirən pensiyaçılar,
əlilliyi olub çalışa bilməyib, əlilliyinə görə məqabiliyyətini itirənlər, bunlar da bura aiddir. Bir də ailə başçısı hansısa səbəbdən rəhmətə gedirsə, dünyasını dəyişirsə, həmin ailənin əmək qabiliyyətli üzvü olmasa, gəlir, ailəyə gəlir etmək təminləsə, o ailələrin, bunların hamısı pensiya sistemi ilə hatı olunur və pensiya sistemi vasitəsilə həmin ailələrə müəyyən gəlirlər axıdılır. İkinci hissə gəlir pensiyaya bu dediyimiz kateqoriyadan olub, amma pensiya almaq hüququ olmayanlar. Yəni, ailənin başçısı rəhmətə gedib, amma işçi stajı o qədər az olub ki, və yaxud da hesabında o qədər az vəsait toplayıb ki, həmin o vəsaitlə onun ailəsinə pensiya vermək mümkün deyil. Amma ailədə, deməli, rəhmətə gedənin həyat yoldaşı qalıb, tutaq ki, 1, 2, 3, neçə dənəsə əmək qabiliyyəti olmayan, aşağı yaşlı olan uşaqları qalıb, bu halda həmin ailə nəsə almalıdır. Nəyə almalıdır? İlk növbədə müxtəlif müavinətləri və bunun üçün sosial müavinətlər sistemi var ölkədə. Və sosial müavinətlər sistemi, sosial müavinətlər haqqında qanunla müəyyən olunur. Bundan əlavə, Azərbaycan Prezidentinin müxtəlif kateqoriyalar üçün olan təqaüdləri var. Və bu təqaüdlərdən də bugün kifayət qədər çox insan yararlanır. Təhcə ilə 2014-cü ilin mart ayında 18 yaşdan yuxarı birinci qrup əlilliyi olan şəxslərə cənab prezident təqaüdü təhsil olundu və bugün bunu bütün birinci qrup əlilliyi olan pensiya almaq hüququ olmayan şəxslər hamısı alırlar. Bundan əlavə digər kateqoriyalar da var, onları mən saymaq istəmirəm. Bunlar 60 min nəfərdir təqribən. Bir də bunlar verilir, yəni həm pensiyalar verilir, həm kompensasiyalar verilir, həm təqaüdlər verilir, həm müavinətlər verilir. Amma bütün bunlar ailənin normal şəraitdə yaşamasına kifayət eləmir. Bəs bu halda necə olunsun ki, ailə o normal yaşayış şəraitinə çatdırılsın, ən azından minimum yaşayış şəraitinə çatdırılsın, bu halda onu aradakı fərqi qapatmaq üçün, bağlamaq üçün ölkənin ünvanlı sosial yardım sistemi var. O sistem vasitəsilə hər bir şəxs üçün ehtiyac meyarı müəyyənləşir. Hazır bu bildiyiniz üçün bir adam üçün 130 manatdır. Və əgər ailənin üzvlərinin gəlirlərinin cəmi ehtiyac meyarına vurulmaqla, cəmi gəlirləri həmin o ehtiyac meyarına, real gəlir ehtiyac meyarından aşağıdırsa, məsələn, tox ki, ailənin 500-ü varsa, 130 manatda 650 manat edir. Amma ailədə bir nəfər işləyir və cəmi 400 manat maaş alır, qalanları əmək qabiliyyəti deyil. Bu halda həmin 650 ilə 400 arasında 250 manatlıq fərqi ünvanlı sosial yardım sistemi vasitəsilə biz bağlaya bilirik, qapıda bilirik və beləliklə ailənin bütün üzvlərinə ən azı ayda həmin o 130 manatlıq gəlirin təmin olmasını saxlaya bilərik. Gördüyünüz kimi, sistem tamamilə qapanır bütün az təminatlı ailələrin istənilən anda. Əgər pensiya hüququ varsa pensiya vasitəsilə, sosial müavinət hüququ varsa sosial müavinət vasitəsilə, prezident təqaüdü hüququ almaq hüququ varsa prezident təqaüdü vasitəsilə, digər kompensasiyalarla və bütün bunların hamısı ehtiyac meyarından yuxarı çıxmırsa, aradakı fərqi ünvanlı sosial yardım sistemi ilə bağlamaq yolu ilə sistem bütün bir tam elementlərlə əhatə olunmuş sistem kimi fəaliyyət göstərir. Və bu da təbiidir ki, bugün Dünya Bankının, digər beynəlxalq təşkilatlarının, ekspertlərinin söylədiklərinə görə, yazdıqlarına görə hesabatlarda tam mütəşəkkil bir sistemdir. Yəni, bütün parametrlərinə görə, yəni həm qanunvericilik baxımından, həm praktik tədbiqat baxımından, həm əhatəlilik, həm şəffaflıq, həm ünvanlıq, həm də səmərəlilik baxımından bugün qoyulan tələblərə cavab verir. Aynandır. Səlim əlim, indi bizdən ötürü prioritet mövzuların başında duran bir məsələ toxunmaq istəyirəm. Həmişə biz bu barədə danışmışıq sizinlə. Azərbaycan əskəri, Qarabağ müharibəsi şəhidi, ümumiyyətlə Azərbaycan ərazi bütövlüyü uğrunda həlak olmuş insanların taliyi. Mart ayının 13-də Azərbaycan prezidentinin sərəncamı çıxdı. 10 milyon manat vəsait ayrıldı. Bu vəsaitin sərf olunacağı sferalar və burada sosial ədalətin qorunması necə baş verəcək? Ümumiyyətlə, vəsait ayrılı aydındır. Amma hansı müddətə həyat edəcək? Tutaq ki, şəhid ailələrinin, Azərbaycan ərazi bütövlüyündə həlak olmuş insanların mənzillə təminatı barədə. Yəni, hansı müddət kifayət eləməlidir ki, bu 10 milyon manat sərf olunsun, xərclənsin və adam qapını açıb girsin mənzilinə? Bildiyiniz kimi, bu seriyadan olan ardıcıl davam edən sərəncamlardandır. Son götürüb baxsanız, hər il cənab prezidentin bu seriyadan sərəncamları olur. 10 milyon, 20 milyon, 8 milyon, 12 milyon və s. bu məqsədlər üçün ayrılır. Çünki 2014-cü ildə cənab prezidentin
bu kateqoriyada olan şəxslərin maddi məişət şəraitinin yaxşılaşdırılması barədə müvafiq sərəncam olub. Və həmin sərəncamla deməli Azərbaycan Respublikasının ərazi bütövlüyü, konstitusiya quruluşu və müstəqillik uğrunda gedən döyüşlərdə həlak olmuş, şəhid olmuş şəxslərin ailələrinin və əlil olmuş şəxslərin özlərinin mənzillərlə təmin olunması məsələləri öz əksini tapıb. Və o zaman biz ilk dəfə olaraq belə bir addım atdıq ki, artıq bunlar üçün ayrılıqda böyük evlər tikmə prinsipindən əl çəkdik. Çünki bu insanları bir yerə toplamaq və adını da qoyurlar ki, əlillərin evi və nəsairə və s. bu məsələdən uzaqlaşmaq lazımdır. Birincisi, bunlar cəmiyyətin qürur duyula bilən üzvləridir. Onların hər yerdə olması daha doğru olardı. Digər bir tərəfdən də hər hansı bir hadisə baş verməməsi üçün, çünki bunlar bir yerə yığılanda cəmiyyətdə belə deyək də, əgər tutaq ki, Allah göstərməsə o binada bir yanğın zadı baş verirsə, bunlar oradan təxliyə eləmək də çox çətin olur. Ona görə də bunlar adi insanlarla eyni binalarda mənzillər ala bilərlər və bunun üçün də böyük bir vaxt da tələb olunmur. Çünki Bakıda bugün bildiyiniz kimi kifayət qədər çoxlu satılan mənzillər var hazır binalarda və bütün bunları əldə tutaraq cənab prezident göstəriş verdi ki, Bakı, Sumqayıt, Gəncə, Mincəçevir, Xırdalan şəhərlərində bu qəbildən olan şəxslər üçün hazır binalardan mənzillər hazır alınaraq bunlara verilsin. Ha, pul yəni vəsait olaraq kiməsə verilmir, bunu nazirlik... Bir var, tender keçirilir. Bəli, bəli, bəli. Birincisi, növbədə olan, bu kateqoriyada olan şəxslərin sayına uyğun olaraq, proporsional bu vəsait bölünür o dediyim 5 şəhər arasında. Təbii. Və ondan sonra ona uyğun hər birində tender keçirilir. Və o tenderi kimlər udursa, onlar özlərinin tikdikləri binalardan hazır mənzilləri təqdim edirlər. Və bu mənzillər alınaraq hazır şəkildə onların bircə orada mebeli və pərdəsi çatışmır, deyəlim. Qalan hər şey bütün hətta çilçıraqlarına qədər içində qoyulmuş olur. Tam hazır vəziyyətdə, tam təmir olmuş evlər və bunların açarları onlara təqdim olunur. Və açarlar təqdim olunanda da hətta burada ədalətli olması üçün bu püşkətmə yolu ilə aparılır. Yəni o insanlar kimlərin növbələri çatıb, tutaq ki, 100 mənzil verilirsə, onlar dəvət olunur hamısı və orada iki otaqlıların hamısı qoyulur ortaya və çəkilir, mənzillərin orada adları, nömrələri yazılır. Kim hansı mənzilin nömrəsini çıxarsa, ona uyğun da təbiidir ki, o mənzil ona qismət olur. Və bu şəkildə, üç otaqlar deyilmiş şəkildə, tutaq ki, bir otaqlar deyilmiş şəkildə bunlara verilir. Ona görə də qaldı ki, kənd yerlərində yaşayanlar, rayon yerində yaşayanlar bunlar üçün fərdi evlər tikilir. Üç otaqlı fərdi evlər tikilir və o fərdi evlərin içində hamamı, tualeti, hər şey olur. Yəni, şəhər evləri kimi, şəhər mənzilləri kimi. Amma bir 3-4 çoxluq da onların həyətləri olur. Həyətləri də ətrafı dəmir hasarlanır, tutaq ki, onların ərazisi ayrılır. Və belə gözəl bir şərait təmin olunaraq onlara verilir. Bu nəyə gətirir çıxarır? Bu ona gətirir çıxarır ki, həm birincisi, bu şəxslər cəmiyyətin içində qaynayıb qarışırlar. İkinci bir tərəfdən, çox qısa bir müddət ərzində ayrılan vəsait reallaşdırılır. Məsələn, indi 10 milyon ayrılıb. Onun, həmin 10 milyonun yaxın 3, maksimum 3-4 ay içərisində tamamilə istifadəsi başa çatdırılacaq. O evlər alınaraq, tenderçilər alınaraq sahiblərinə paylanacaq. Bakıda da, Xırdalanda da, Mingəçevirdə də, Gəncədə də, Sumqayıtda da. Bunlar hazır evlərin, hazır mənzillərin alınıb verilməsi üçün ayrılan vəsaitdir. Ola bilsin ki, bundan sonra yeni vəsait ayrılacaq artıq fərdi evlərin tikintisi üçün. Bugün keçən il əvvəlki illər ayrılıb və bu dəqiqə sürətlə davam edir həmin məsələlər yerlərdə. Biz demək olar ki, siz yaxın ki, izləyirsiniz. Hər ay çoxlu sayda müxtəlif rayonlarda birində 3, birində 5, birində 8 evləri, fərdi evlərin öz sahiblərinə verilməsi prosesinə həyata keçiririk. Yəni, burada da tenderlə bu baş verir. Və onu tikən şirkətlər, onu tam bayaq qeyd elədiyim ki, parametrlər ayın tikərək, təmir edərək həmin Qarabağ müharibəsi əlillərinə və yaxud şəhid ailələrinə təqdim edirlər. Orada təbii ki, bizim mütəxəssislər də iştirak edir, yerli icra hakimiyyəti orqanlarının nümayəndələri də iştirak edir bu təqdimat mərasimlərində. Və təkcə keçən il biz 315 belə mənzil və fərdi evi həmin kateqoriyadan olanları vermişik. Bu il daha çox olacaq bu il. Mənim düşüncəmə görə bu il biz hardasa yəqin ki, ümumilikdə 400-500 arası mənzil və fərdi evi həmin kateqoriyadan olan şəxslərə verə biləcək. Çünki tamamlanmamış bir neçə ev var
bu Bakılı Nizami rayonunda 96 mənzilli, indi onun vəsait cənab prezident ayırıb, onun sürətlə tamamlanması işləri gedir. Eləcə də Şamaxı şəhərində 36 mənzilli, İmişli şəhərində 54 mənzilli. Bunlar 2014-dən əvvəl əsası qoyulan binalar idi. İndi artıq onun yekunlaşdırılması prosesləri gedir. Yəni gördüyünüz kimi ən azından bunların üçündə 186 mənzil var. Bundan əlavə 10 milyon ayrıldı. Orada da hardasa bir 140-150 mənzil də oradan gedəcək. Və növbəti ayrılan fərdi evlərin tikintisi başa çatır, onun da vəsait ayrılıb, onların da tikintisi başa çatır. Yəqin ki, bu il 400-500 arası ən azından mənzil və fərdi ev öz sahiblərinə təqdim olunacaqdır. Gördüyünüz kimi, proses daimi olaraq aparılır, bu dayanmır. Və əlbəttə, biz düşünürük ki, bu kateqoriya şəxslərə olan diqqətin daha da artırılmasına ehtiyac var. Bu ehtiyacı nədən ibarətdir? Bugün onların həm təqaüdləri, həm pensiyaları digər kateqoriyaya nisbətən daha yüksəkdir. Amma eyni zamanda qeyd elədiyimiz kimi çoxlu sayda bunlara maşınlar, avtomobillər alınıb verilib, hansı başqa ölkələrdə belə bir praktika bu gün yoxdur. Bu prosesdə davam edir. Bu yaxınlarda biz yenə 120 avtomobilin verilməsini, onlara təqdim olunmasını görəcəyik. Hazırda həmin avtomobillər Naxçıvan avtomobil zavodunda yığılmaqdadır. Yaxın günlərdə yəni bu yekunlaşacaq. Bizə təqdim olunacaq. Biz onları həmin kateqoriyadan olan bizim deməli qürur mənbəyi olan insanlara təqdim edəcəyik. Proses sürətlə gedir. Əlbəttə mən bir daha qeyd edirəm. Əlbəttə bizim ürəyimizdən keçir ki, bunu daha da artıraq, daha sürətlə aparaq. Amma təbii ki, bunun üçün maliyyə vəsaitləri lazımdır. Çoxlu maliyyə vəsait tələb olunur ki, bu prosesləri daha sürətlərlə desəm. Amma eyni zamanda digər tərəfdən həm də hər bir məsələdə bir potensial var, reallaşdırmalı olan potensial var. Ondan da kənara çıxmaq mümkün deyil. Yəni elə bu formada getməlidir ki, mövcud bazardakı vəziyyətlə də uyğunlaşdırılmalıdır. Yəni biz pensiyaları ya müavinətləri ya kompensasiyaları o qədər artıra bilmərik ki, o inflyasiya doğursun. O real dəyər kəsb edirsə onda artırırıq. Onda artım gedir. O şəkildə də bu sferada da bu proseslər bu şəkildə davam edir. Son zamanlar işsizlik müavinətlərinin ləğv olunması ətrafında söhbətlər gəzir və işsizlik müavinətlərinin ləğv olunması kifayət qədər neqativ fonda təhlil olunur. Ardınca da belə bir informasiya var ki, işsizlik müavinətləri ləğv olur, əvəzində işsizlikdən sığorta ödənişləri tətbiq olunur 2018-ci ildə. İndi işsizlik müavinətlərinin belə deyək, mənfi cəhəti nə idi və işsizlikdən sığorta ödənişləri müsbət cəhəti nədir? Bu müsbət cəhət, o mənfi cəhəti kompensasiya edirmi? Birincisi, belə deyək, işsizlikdən sığorta sistemi bugün Avropa ölkələrində, dünyanın aparıcı ölkələrində tətbiq olunan əsas sığorta sistemlərindən biridir. Və bu sistemin Azərbaycanda oturuşması vacib idi, vaxtı gəlib çatmışdı, zəruri idi. Və cənab prezident bunu tələb kimi qarşımıza qoydu. Biz işsizlikdən sığorta haqqında qanun layihəsini hazırladıq. Müvafiq orqanlarla razılaşdırdıq, təqdim etdik. Cənab prezident bunu Milli Məclisə göndərdi. Milli Məclis tərəfindən baxıldı, müzakirə aparıldı və qəbul olundu. Və yanvar ayının 1-dən işsizlikdən sığorta haqqında qanun Azərbaycanda fəaliyyətə başladı. Deməli, bu sistemin fəaliyyətə başlaması mənim düşüncəmə görə bir çox məsələlərin həllində bizə kömək etməlidir. Bunlardan ən birincisi, qeyri-formal məşğulluğun azalması məsələsidir. Yəni, artıq biz yalnız o şəxslərə işsizlikdən sığorta ödəniş edəcəyik ki, onların müəyyən müddət ərzində bu sistemə sığorta ödənişləri olmuş olsun. Sığorta haqqı ödəmələri olsun daha doğrusu. Bugün bildiyiniz kimi, mövcud qanunvericiliyə görə, işsizlikdən sığorta haqqında qanuna görə, işləyən insanlar öz əmək haqqlarından 0,5%, onların işə götürənləri isə əmək haqqı fondunun 0,5% qədər, toplam 1% işsizlikdən sığorta fonduna vəsait ödənir hər ay. Və mövcud həmin o qanuna görə 3 ildən 5 ilə qədər stajı olanlara, 5 ildən 8 ilə qədər stajı olanlara, 8 ildən yuxarı stajı olanlara müxtəlif faiz dərəcələri ilə sığorta ödənişləri ediləcək sonuncu 24 ayın əmək haqqısına uyğun olaraq. 6 ay ərzində onlar həmin orta aylıq əmək haqqının müəyyən faizi qədər sığorta ödənişləri alacaqlar. Əgər 6 ay ərzində iş tapmazlarsa, onda növbəti 3 ayda minimum qədər alacaqlar. Əgər onların öhdəsində az yaşlı uşaqları varsa, o zaman həmin o sığorta ödənişlərinin üzərinə o uşaqların sayına görə də müəyyən faizlər əlavə olunacaq. Bu, bugün dünyada mövcud olan sığorta sistemlərinin, işsizlikdən sığorta sistemlərinin adekvat bir sistemdir. Azərbaycan fəaliyyət göstərəcək və bu ona gətirib çıxaracaq ki, toplanan vəsait sığorta ödənişləri şəklində insanlarımıza ödəniləcək vəsaitin məbləğini, sığorta ödənişlərinin məbləğini əvvəlki illərdəki işsizlik müavinəti məbləğinə nisbətən bir neçə dəfə artırsın.
Əgər biz, belə deyək, açıq danışaq, 2017-ci ilə qədər, 2016-cı ilə qədər daha doğrusu, çox cüzi bir rəqəm ödənirdi, 6-8 milyon manat ilə ərzində. Sonraki illər bir müəyyən qədər biz bunu artırdıq, 17-18 milyon çatırdı, bunun hamısı dövlət büdcəsindən ödənirdi. Dövlət büdcəsində vergilərdən toplanan vəsaitdən bir hissəsi götürülürdü və işsizlik müavinəti adı altında qeydiyyata düşmüş işsiz hüququ, işsiz olmaq hüququ qazanmış şəxslərə də verilirdi. Amma indi bu vəsaitlər artıq dövlət büdcəsindən gəlməyəcək, işsizlikdən sığorta haqları şəklində, işsizlikdən sığorta fonduna toplanacaq və həmin fondda toplanacaq vəsaitin böyük bir qismi də mənim düşüncəmə görə bu il gərək ki, o 50 milyonun üzərindədir. 50 milyon manatın üzərindədir və bu vəsait də sığorta ödənişləri şəklində həmin o işini itirmiş insanlara bayaq dediyim qaydada sığorta ödəniş şəklində veriləcək. Yəni bu nə deməkdir? Bu hər bir insana hüququn tanınması deməkdir. Əgər siz əmək müqaviləsi bağlamısınızsa, onu bizim əmək müqavilələrinin elektron qeydiyyatı bazasına qeydiyyatdan keçirtmişsinizsə və sizin işə götürəniniz hər ay sizin əmək haqqınızdan 0,5% çıxırsa, özü də əmək haqqı fondan 0,5% işçidən sığorta fonduna vəsait ödəyirsə, bu sizin artıq işinizi itirdiyiniz halda işsizdən sığorta almaq hüququnuzu ortaya qoymaq deməkdir. Və beləliklə sizin artıq hüququnuz var, bu hüququ gedib tələb edirsiniz. Amma bayaqdan bu işsizdən müavinət alın. Müavinət hüququ biraz sığorta hüququ deyil. Sığorta hüququ sənin öz verdiyin vəsaiti geri tələb eləməkdir. Məsələn, adicə bir evi sığortalayanda yanğından tutaq ki, sığortalamışsa, ev yanırsa gedib tələb edib sığorta şirkətindən sığorta haqqını alırsınız. Çünki vaxtında onun sığortalaması üçün haqq ödəmişsiniz ona. Eyni şəkildə də sığorta sistemidir, işinizdən sığorta sistemi. Siz öz iş yerinizi sığortalamışsınız və iş yerinizi itirəcəyiniz təqdirdə ixtisar üzündən ya müəssisənin bağlanması üzündən o halda siz gedib həmin sığorta fondundan özünüz üçün sığorta pulunuzu alacaqsınız. Yəni bu böyük bir hüquqdur. Biz artıq belə deyək, yardımlardan hüquq sisteminə keçirik. Hüququ formalaşdırırıq. Ha, məktəbdən uzaqlaşmadan bir sual verim. Bəli. Söhbət gedir, tutaq ki, bundan sonra işini itirən və işlədiyi şirkətdə, müəyyən qurumda, vaxtı-vaxtında şirkət və ya qurum tərəfindən sığortası ödənilən insanlarla bağlı. Amma tutaq ki, elə işsizlər var ki, onlar heç vaxt işləməyiblər və onların çalışdığı və yaxud çalışmadığına görə, belə deyək də, laf sual belə də dəqiqləşdirim. Tutaq ki, işsizdir bu. Amma bunun çalışdığı qurum heç vaxt sığorta ödəməyib. O, tutaq ki, sırağa günə qədər işsizlik müavinəti ala bilirdi. Amma indi sığorta ödəmədiyinə görə almayacaq. Onu da ala bilmirdi. Ala bilmirdi. Çünki işsizlik müavinəti almaq üçün birincisi, işi itirməyiniz lazım idi və ondan keçən müəyyən müddət ərzində siz müraciət edib bizim məşğulluq mərkəzlərinə işsiz status almalıydınız. İşsiz statusu da almamışdan öncə məşğulluq mərkəzləri isə öz ixtisasınız üzrə ən azı iki iş yeri təklif etməli idilər. Əgər bu iki iş yeri yox idisə, onda siz işsiz kimi qeydiyyata götürəndən sonra sizin işsizlik müavinəti almaq hüququnuz ortaya çıxırdı. Fikir versiniz, işi itirdiyinizdən sonrakı 6 ay içərisində. Yəni gəlib işiniz olub itirəydiniz və ondan sonra 6 ay içərisində gəlib həmin iş məşğulluq mərkəzinə müraciət edəydiniz və məşğulluq mərkəzi də sizə ən azı iki ixtisasına uyğun iş yeri təklif edə bilmirdisə, o halda məcbur olub işsiz kimi qeydiyyata alırdı və onda işsizlik müavinətini sizə verməyə başlayırdı. Və hər ayda siz gəlib orada qeydiyyatdan keçməli idiniz ki, mən bir ayda axtardım, iş tapa bilmədim. Ondan sonra növbət ayı müavinəti verilməli idi. İndi isə bu belə deyilsə, tamam sistem dəyişir. Bir yanı var, 2018-ci ildən qanun qüvvəyə mindi və qanun işləməyə başladı. Mən bir şeyə qeyd eləmək istəyirəm. Hökumət belə bir qərar qəbul elədi ki, 2017-ci ildə təyin olunmuş işsizlik müavinətləri vardı. Məsələn, dekabrda təyin olunmuşdu 6 ay müddətinə. Onların da dekabr ayında ödəmişdi, 5 ay qalmışdı. Bu 5 ay onların ödəməsi gedəcək. Yəni, həmin indi toplanan vəsaitlər hesabına gedəcək. Sonra artıq o köhnə sistemdən artıq heç bir element qalmayacaq. Tam, təzə sistem tam işləməyə keçəcək. Yəni, hökumət olaraq biz köhnə sistemdə təyin olunmuş işsizlik müavinətlərinin ödənişini dayandırmamışıq. Hansılar ki, bu ilə keçib, onların da ödənişi davam edir. Aydındır. Və nəhayət, belə başa düşmək olarmı ki, xidməti müqavilələrin ləğvi haqqında düşüncələriniz də əhalinin əmək və müdafiəsi fəlsəfəsinin yeni tələblərinə irəli gəlir? Bilirsiniz, burada bir məsələnin üzərinə ayrıca getməyimiz lazımdır. Keçən il biz əmək pensiyaları haqqında qanuna dəyişiklik elədik.
Və vaxtilə mən pensiyalarının bir baza hissəsi vardı, bir sığorta hissəsi vardı. Və 12 il stajı olan adam, pensiya yaşı çatanda, 12 il stajı varsa dərhal ona bir baza hissəsi verirdik. Hamı üçün bərabər olan. Və hesabında da, fərdi hesabında nə qədər vəsait olsa, ona uyğun da sığorta hissəsi müəyyənləşdirib verirdik ona. Və həmin o baza hissələrində maliyyələşdirmək üçün ümumi bir hesab vardı. İnsanların işləyən zaman ödədikləri sosial sığortaqlarının yarısı gedirdi həmin hesaba. Yəni, öz fərdi hesabına bütün məbləğ getmirdi, yarısı gedirdi. Yarısı isə gedirdi ümumi hesaba. O ümumi hesabdan hamıya baza hissəsi deyilən bir bərabər məbləğ verilirdi. Bu da sosial ədalətsizliyə gətirib çıxarırdı. Məsələn, acizsə bir misal çəkim. Siz işləyirdiniz, alırdınız 2000 manat ayda. 2000 manata görə 25% ödəmə gedirdi sosial müdafiə fonduna. Bu da eləyir 500 manat. Və sizin fərdi hesabınıza getməli idi 500 manat, amma qanuna görə gedirdi 250 manat. 250 manat isə gedirdi ümumi hesaba. Mən işləyirdim, alırdım tutaq ki 1000 manat. 1000 manata görə gedirdi 250 manat, 25%. Amma mənim hesabıma 250 manat getmirdi, gedirdi 125, 125 gedirdi ümumi hesaba. Amma sabah ikimiz də pensiyaya çıxanda baza hissəsi ikimizə də bərabər verirdi. Halbuki siz hər ay ora 500 manat göndərirdiniz. Mən 125 manat göndərirdim. Fikir verirsiniz, məsələn. Və amma alanda ikimizə də bərabər ödənirdi. Və bunu ortadan qaldırdıq. Biz baza hissəsini ləğv elədik artıq. İndi var ancaq pensiyaların sığorta hissəsi. Yəni, sizin üçün ödənən sosial sığorta tam şəkildə sizin hesabınıza gedir. Mənim üçün ödənən tam şəkildə mənim hesabıma gedir. Artıq baza hissəsi deyilən ya da ümumi hesab deyilən anlayış yoxdur. Hər kəs özünə yığmalı ki, sabah pensiya çıxanda öz yığdığını istifadə eləsin. Ona görə də bu xidmətin müqavilə anlayışı yavaş-yavaş ortadan qalxması lazımdır. Xidmətin müqavilə ilə işə girmək ona gətirib çıxarırdı ki, mövcud qanunvericilikdə xidmətin müqavilə ilə çalışanlar üçün çox güclü bir sosial sığorta haqqı müəyyən olunmuşdur. Yəni, əmək haqqıdan 25%, ondan dəfələrlə çox idi. Və nəticədə insanlar gedirdilər, vergi orqanlarından bir vöyn alırdılar, vergi ödəyicisinin eyniləşdirmə nömrəsi. Güya bunlar fiziki şəxs kimi sahibkarlıq fəaliyyətə məşğuldurlar və gəlirlər, tutaq ki, Mirşahin müəllimə, Yasəli Müslümova, bunlar xidmətini təklif edirlər, bunlar da götürürlər siz deyə mən bunu işə, tutaq ki, və bu xidməti müqavilə ilə buna hər ay müəyyən bir məbləğ ödəyirik ki, bu işi sən yerinə yetirdin, bu pulu aldın. Və beləliklə, güya bu əmək haqqı deyil. Halbuki ortada sırf əmək münasibətləri var. O adam gəlir, öz əməyini sataraq məndən vəsait alır, sizdən vəsait alır. Belə halda sosial sığorta ödənişlərindən qaçmaq üçün bunlar xidməti müqavilə edirlər. Amma əgər əvvəllər bunun bir önəmi var idisə, önəmi də nədən ibarət idi? Çünki o sosial sığorta haqqının yarısı gedirdi ümumi hesaba. Yalnız yarısı gedirdi onun fərdi hesabına. İndi bunun önəmi yoxdur. Özünüz özünüzü aldadırsınız. Çünki siz bilirsiniz ki, sizin üçün ödənən sosial sığorta haqqı tam şəkildə sizin fərdi hesabınıza gedir. Artıq burada ümumi hesab prinsipi yoxdur. Ona görə də bu gün sosial sığorta ödənişi bu, hansı bir vergi ödənişi deyil. Bu, insanın gələcəkdə əmək qabiliyyətini itirəndə, ya Allah eləməsin əlliyə görə, ya qocalığa görə, o gələcək üçün, qara gün üçün yığdığı puldur. Və hökumət onun üzərinə götürmüş, onu qoruyacaq, saxlayacaq, bu əmək qabiliyyətini itirəndə pensiya şəklində ona verəcək. Və onun bir qara qəpiyi də artıq başqasına getməyəcək. Nə yığır özününküdür. Aydındır. Ona görə də daha yaxşı olar ki, insanlarımız artıq bu xidməti müqavilə prinsipindən əl çəksin. Yaxşı, olmasın. Çəksinlər əmək müqaviləsi. Aha, onun soruşması. Əmək olmasın xidmət müqaviləsi olsun, əmək müqaviləsi. Əmək müqaviləsi ilə də həm də bir şey başa düşürlər. Axı, əmək müqaviləsi olanda işə götürən də onun yerinə 22% onun fərdi hesabına pul ödəyir. 3% özü ödəyirsə, öz əmək haqqından. 22% işə götürən ödəyir. Belə ilə 25% hamısı gedir onun fərdi şəxsi hesabına və sabah pensiyaya çıxanda da nə yığılıbsa onun hamısını o alacaq. Artıq nə müəssisə almayacaq, nə də başqası almayacaq. Bunu düşünən hər bir şəxs bu gün əmək müqaviləsi ilə işləməyə keçməlidir. Hər yerdə. Bəli, amma burada indi bir şey var. Dövlət qulluqçularına da aiddir bu, fərdi sahibkarlıq fəaliyyəti. Dövlət qulluqçularında onsuz da əmək müqaviləsidir. Yəni dövlət büdcəsində maliyyələşən təşkilatlarda da bu problem yoxdur. Aha, bu problem yalnız. Orada hamısı əmək ştatda otururlar. Sahibkarlıq fəaliyyətində olanlardır. Bu aiddir özəl sektora. Aha. Sahibkarlıq fəaliyyətlə məşğul olanlara, müəssisələrə, yəni fiziki şəxs kimi fəaliyyət göstərən yanında insan işlədənlərə və s. Əlbəttə, burada indi məsələ belədir, açıq danışaq. Yəni, tək bu bir tərəfdən, işçidən asılı deyil. İşə götürən də var ortada. İşə götürənlər bugün belə bir tezis ortaya atırlar ki, 22% bunlar üçün böyük məbləğdir. Ona görə də onlar onu ödəməmək üçün, o insana deyirlər ki, mən səni işə götürürəm, amma xidməti müqavilə edəcək, get vöyn alacaq vergidən. Mən 22% ödəmək istəmirəm.
Ona görə də cüzi bir rəqəmi sən özün ödəyəcəksən, aldığın vəsaitdən onu da qoyaram sənin üçün. Maaşın üzərinə səhv edəcəm. Əslində maaş deyil bu. Amma adın qoyurlar ki, ya xidməti müqavilə görə buna pul ödəyir. Ya buna iş yerini edir və bunun dəyərini ödəyir. Həmin sosial sığortadan qaçmaq üçün, 22% ödəməmək üçün. Amma digər bir tərəfdən həmin insanlara, həmin müəssisələrə bir sual vermək lazımdır. Qardaşım, sən öz xərclərinin dəqiq uçotunu aparırsanmı? Əgər dəqiq uçotunu aparırsansa, sən bilirsən ki, həmin o 22% sənin məhsul olmaya dəyərinə girir. Verdiyin əmək haqqı da məhsul olmaya dəyərinə girir. Deməli, bu sənin məhsul olmaya dəyərini artırır və mənfəəti azaldır. Mənfəəti azaldırsa, oradan ödədiyin həmin o 20% mənfəətdən vergini də azaldır. Oradan qazanırsan axı. Niyə onda sən uçotu aparıb dəqiq onu maya dəyərinə qoymursan? İndi bu layihəni siz nə vaxt inşallah buraxacaqsınız bu xeyir ki? Yox, bu layihə buraxılıb. İndi bildiyiniz kimi keçən il cənab prezident ölkədə əmək münasibətlərinin tənzimləməsi koordinasiya komissiyasını yaratdı. Və komissiyanın sədri baş nazirin müavini, üzvləri isə əmək naziri, vergilər naziri, iqtisadiyyat naziri, statistika komitəsi sədri, asan xidmətlər rəhbəri və bizim sosial partnyorlar. Yəni, həmkarların rəhbəri, bir də işə götürənlər konfederasiyasının rəhbəridir. Bu çox səlahiyyətli bir komissiyadır və bundan sonra cənab prezident həmin komissiyanın fəaliyyəti üçün tədbirlər planını təsdiq elədi. Həmin tədbirlər planına uyğun olaraq biz qanunvericilikdə çoxlu dəyişikliklər eləməliyik. Biləm, amma real həyata nə vaxt tətbiq olunacaq? Artıq proseslər gedir. Məsələn, bunun birincisi bu yaxınlarda oldu, gördüyünüz kimi müəssisələrin yükünü azaltmaq üçün, onların marağını artırmaq üçün leqallaşdırmaya. Onların məcburi dövlət sosial sığorta haqları üzrə 2006-cı ilin 1 yanvarına qədər olan borcların hamısı silindi. 2006-dan sonra onu silə bilmədi. Ona görə ki, 2006-da artıq biz 2006-nın 1 yanvarından keçdik fərdi hesaba. Əgər 2006-dan sonra olan borcları silsək, insanlar sabah pensiya təminatında zərər çəkmiş olacaqlar. Ona görə biz onu silə bilmədik, amma əvəzində cənab prezident tapşırıq nə silindi? 2015-ci ilin 1 yanvarına qədər olan bütün maliyyə sanksiyaları peniyalar hamısı silindi. Ortada 187 milyon manat vəsait silindi. Bu, qanun qəbul olundu, artıq qüvvəyə minir və onlar hamısı silinir, gedir. İndi yeni bir qanun layihəsi hazırlanır. Bu, tikinti aparan təşkilatlarda normativ əsasında sosial sığorta haqlarının ödənməsi. Bu, bir çox ölkələrdə, məsələn, qonşu Türkiyədə çox uğurla tətbiq olunur. Yəni, Türkiyədə nə müəyyən olub? Müəyyən olub, tikintidə hər kvadrat metrə əmək haqqının məbləği bəllidir və o əmək haqqına görə də sosial sığorta haqqı ödənməlidir. İstəyirsən 5 işçi rəsmiləşdir, istəyirsən 15, fərq eləməz. O tikinti, ev tikintisi gedirsə, hər kvadrat metrinə 50 manat əmək haqqı tutaq ki, qoyulur. Və 10 min kvadrat tikinti aparırsansa, 10 min vurulacaq 50-yə, tutaq ki, 500 min və zəhmət çək, 500 min manatın 22% plus da 3% işçinin əmək haqqısının ödə 25%-in 4 dəbirin, yəni 125 min manatı dövlət sosial müdafiə fonduna. İstəyirsən 3 nəfər rəsmiləşdir, istəyirsən 300 nəfər rəsmiləşdir. Sən öz işindir. Əgər rəsmiləşdirməyəcən, lap pis. Gəlib hələ bir cərimə də olmalısın. Ona görə bu normativlər sistemi, əmək haqqının normativlər sistemi artıq bugün biz bunun üzərində işləyirik, qanunvericilikdə dəyişikliklərin olunması məsələsində. Yəni Amerika kəşf eləmirik. Onlar var bir çox ölkələrdə. Bu xidməti müqavilələr də hansı ölkədə var idi? Yəqin ki, Azərbaycan buna gedəndə də o dövlətlərin, ölkələrin nümunəsini tətbiq edirdi. Xidməti müqavilə. Bir hüquqdur. Onu heç biz ortadan qaldıra bilmərik qanunla. Yəni, nə deməkdir? Bəli, mən işləyirəmsə, gedirəm vergi orqanlarından, bayaq qeyd elədiyim kimi, qeydiyyatdan keçirəm, deyirəm ki, mən süpürgəçiyəm, istəyirəm fiziki şəxs kimi süpürgəçi xidməti göstərəm. Və gedirəm, bir dənə vöyün alıram, gəlirəm ki, Mişan müəllim, mən bax, vöyünüm var, sənlə xidmətim qəbulə bağlayıq, hər səhər sənin buranı mən süpürəcəm, ayda mənim qədər pul ödəyəcəm. Tutaq ki, belə də, bu hüquqdur. İnsan istəyirsə, belə eləyə bilər. Amma biz indi əmək məcəlləsinə yeni bir anlayış qoyuruq. Əmək münasibəti. Əgər bu əmək münasibətidirsə, işə götürənlə o işi yerinə yetirən arasında əmək münasibəti, yəni əmək satılırsa, əməyin qarşılığında nəsə ödənirsə, bu artıq əmək münasibətidir. Əmək münasibətidirsə, onda əmək müqaviləsi ilə rəsmiləşdirilməlidir. Xidməti müqavilə ilə deyil. Yəni bu proseslər artıq qanunda öz əksini tapmalıdır. Və buna uyğun olaraq da biz onları işləmişik, hazırlamışıq. Əmək məcəlləsinə müvafiq dəyişikliklərin edilməsi, əmək münasibətləri anlayışının daxil edilməsi və harda ki, əmək münasibətləri var, orada da əmək müqaviləsi ilə rəsmiləşdirmənin aparılması. Eyni zamanda müxtəlif sahələrin xüsusiyyətlərindən asılı olaraq normativlərin tətbiq edilməsi və s. nəzərdə tutulur. Bütün bunlar hamısı təbiidir ki, ayrı-ayrı sahələrdə əmək müqaviləşdirənlərin sayının artmasına, yəni başqa cür desək, leqallaşmanın yüksəlməsinə gətirib çıxarmalıdır.
Başka bunun yolu da yoktu. Çünkü bayağı kaydedildiğim gibi biz pensiyon sisteminde yeni bir adım attık. Ferdi hesaplar sisteminin tam tetbikine geçtik. Aynen. 50%'den yok, 100% tetbikine geçtik. Yani insanlar bugün eğer özlerinin istenilen bir amil sebebinden emek kabiliyetini itirirlerse pensiyon almak uygunluğunu kazanmak için hesaplarında vesayet toplamalıdırlar. Vesayet toplamak için emek kabiliyeti olmalı ki 25% oraya geçsin. Açıkçası insanların çoğu sabah pensiye yaşına çatanda ya elil olanda pensiyasız kalacak. Artık devlet başkasının hesabına kimese vermeyi ortadan kaldırdı. Bu dövür keçdi. İndi yoktu. Sizin hesabınıza toplanan vesayet kifayet kadar varsa ve en azı minimum pensiyaya kadarsa, pensiyaya tayinleme imkan verirse siz pensiye alacaksınız. Yoktursa kalacak açık mesele pensiye almayasınız. Müeyyen muavinetler, yardımlar almak için devletin bütçesine müracaat edeceğiz. Onun için çok aşağı meblağdır pensiyalarla müqayisede. Belə deyək. Ona göre de bütün bunlar çok ciddi şekilde, benim düşüncəmə göre, insanlarımızda mariflendirme, təbliğat işlerimizi aparmalıyıq. Mən sizin bu yeni açılan kanala uğurlar arzu edirəm. Və arzu edirəm ki, bu məsələlərin həllində siz de bize yardımcı olasınız. Əlimizin gələnici Səlim əlim. Çok sağ olun. Allah imkan versin ki, pensiyalarımıza çataq və Azərbaycan dövlətinin qayğılarına bəhrələnir. Tək pensiya yaşına çatmaqla heç düzəlmir. Həm pensiya yaşına çatasınız, həm də o fərdi hesabınızda kifayət qədər çox vəsait toplayasınız ki, layiqli pensiya ala biləsiniz. Bu da sizin arzunuz olsun. O mənim arzumdur. Amma sizin isə mən belə düşünürəm ki, özünüz qarşınızda borcunuzdur. Yəni gələcəyiniz üçün həm də dövlətimiz qarşısında borcunuz ki, dövlətin boynundan, büdcəsinin boynundan asılmayın. Hərəmiz öz hesabımız vasitəsilə öz gələcək pensiya təminatımızı təmin edəcək. Minnətdaram cənab. Sağ ol. Allah razı olsun. Uğurlar arzu edirəm sizə. Mən də sizin kanala böyük uğurlar arzu edirəm. Düşünürəm ki, bu kanal tezilə çox böyük auditoriya toplayacaq və biz insanlarımıza öz sözlərimizi bu kanal vasitəsilə açıq şəkildə çatdıra biləcəyik. Ümid edirik. Sağ ol.